Eşat Bey, bir məsələyə də diqqət etməyinizi istərdim. Dünən yəqin ki, izlədiniz bu vətən müharibəsi iştirakçıları, qazilər Müdafiə Nazirliyinin kadrlar idarəsinin qarşısında böyük bir aksiya keçirdilər, itiraz aksiyası keçirdilər. Və xeyli sayda narazı vətən müharibəsi iştirakçısı orada iştirak edirdi. Həmin şəxslər haqlarının pozulduğunu və medal ala bilmədiyindən gileylənirdilər. Maraqlıdır ki, vətən müharibəsi iştirakçıları arasında da bu medalın paylanması tapşırıqlandı mı, göstərişləndi mi? Niyə insanların, hər kəsin o iştirakçıların haqları üzərinə verilmir? Tamamilə düz məsələ deyil, düz qaldırıcı məsələni, bu ciddi problemdir. Bəli, Müdafiə Naziri bu haqsızlığa ədalətsizə görə cavab verilmir. Yəni, əslində baxanda, o döyüşdə iştirak edən əsgərlər var. Bana misal təkliflər verilir, deyir ki, ayrı-ayrı rayonların azad olması ilə bağlı deyək ki, medallar verdi, verilisi, bir də xüsusi deyək, döyüşdə fərqlənənlərə bir ayrı da, nəsə bir şey dedik, bu da deyək, etiraz yoxdur, normal təkliflərdir. Amma adamlar döyüşüb, vuruşub, siz onlara heç nə vermirsiniz. Bəlli olur ki, o döyüşdə heç iştirak edən adama verirsiniz. Təbii ki, haqsızlıq olur. Və çox təəssüflər olsun ki, Müdafiə Nazirinə kimsə adamlara deyək cavab verilir, mən izlədim onu. Və Müdafiə Nazirinin bir borcu ondan ibarətdir ki, o verilən suallara cavab versin, işləri araşdırsın və dərhal da tədbir görsün. Adamlar döyüşü, vurub, onun haqqını vermək lazım. Ondan sonra bir ciddi bir məsələ nədir? Adamlar yerib döyüşü, vuruşub, deyək ki, yaralanıb bu adamlar. 50 təyinatının düzgün təyin olmaması. Adamlar arayış vermirlər. Bax, mən bir məsələ qaldırmışdım. Oğlan, atası da Gürcüstanlıdır. Marmion rayonu Səfənə Məsədağlı kəndindəndir. Bunu onun yerib vuruşub, döyüşüb, adam özü yerib Gürcüstan vətəndaşdır, uşağın Azərbaycan vətəndaşdır, get vurub, uşağın bir oğlu var, qaçırmıyor, gözəl bir yaxşı oğlan, ali təhsili bir oğlan, get döyüşüb, vuruşub, indi buna bir arayış vermirlər, indi hazırda qospitalda yatır, hərbi qospitalda yatır, həkimlər baxır, deyir ki, sən zədə almışsan, deyək ki, səndə travmalar var, bunlar döyüş travmaları. Bir dənə oradan arayış getirir. İndi sağa futbol topu kimi oynadırlar, sola futbol topu kimi oynadırlar ki, adama bir arayış vermirlər. İndi 50 verməməkdən ötəri bir soqqadan çıxırlar. Bu bir səhərçi gün bir ölkəni kim qoruyacaq, kim vuruşacaq, kim döyüşəcək? Bu məsələlərdə bu 50-nin verilməməsi üçün çox ədalətsizliklər olur. Bunlar buna qarşı da biz etiraz edirik. Və hesab edənə Müdafiə Naziri susmamalıdır. Bu cavab verməlidir. Nə də bu əhalinin bu Sosial Müdafiə Naziri var. Bunların da bir Sahil Babayev. Sahil Babayev bir naziri. Bunlar da bu çox belə yararsız təkliflər verdilər. Milli Məclisə də yenə qəbul edilə gedirlər. Ya bunların sənədləri yeni qanun layihəsi verdilər, bir şey etdilər. Siz 50-nin təyin olunması ilə bağlı yeni meyarlar məyərlər. Bəli, Azərbaycan hökumətini mən özümü tuturam ki, siz 50-lərdən pulu niyə oğuruyorsunuz ki? Niyə kəsirsiniz Azərbaycan bu vətəndaşlarını? Döyüşən vuruşan adamların pulu niyə kəsirsiniz? Bu kəsirsiniz, gedin siz, bax, aşağıdan yuxarı rüşvətlə, korrupsiyonla məşğul olan adamlarınız var, bunlardan kəsin. Bu səhərçi gün bu kasıb adamların, bu sad adamların uşaqları gedib döyüşməli olacaq. Sizin uşaqlar yenə qasb edirdi. İndi bir nəfər göstərin ki, bax, bu yuxarı vəzifədə olan bir adamın bir uşağı getdi, yaralandı, zədələndi, bədənində qərpə var, yox deyilə bir şey. Ona görə buna təbii ki, bir ictimai etiraz təşkil etməliyiz. Yəni, ilk növbədə bizim əlimizdən gələnə... Çox ciddi problem, düz üstü. İki gün öncə Ağcabəddə həmin bu məsələ ilə əlaqədar bir qazi özünü göl atdı. O insanlar onu xilas eləmişdi ki, bu etiraz eləyirdi, 50-nin təyin olmamasına görə. Bir şeyə nəzərə alaq ki, bu vuruşan, döyüşən adamlar var. Bunlar nə qədər psixoloji travmalıdırlar. Əksinə baxanda bunlara xüsusi diqqət olmalıdır. Bu şəhid ailələr, Allah rəhmət eləsin, bunların ailəsinə xüsusi diqqət olmalıdır. Bu yaralananlara, qazilərə, Allah sağlam olsun. Bunun hamısına diqqət olmalıdır. Çünki bunlar bir psixoloji travmalıdır. Döyüşdən çıxır, vuruşdan çıxır. Bunlar oradan gələndən sonra bir baskıya məruz qalır. Qardaş, bir medaldır. Adam gedir, deyək ki, onun azad olmasına iştirak edir. Hamıya verirsiniz. Verin buna da verin. Adam gedir, iştirak edir baxır. Pul vermirsiniz, para vermirsiniz. Medalını verin də adamlar. Bu, yenə deyirəm, ayrı-ayrı kateqoriya olaraq su getdik, göstərə bilərsiniz. Fərqləndirici eyli yox. Fərqləndirici bir ayrı medal verin. Amma bir də var, bu bölgənin azad olunmasına iştirak edən bütün adamlar azad edib də bu adamlar. Siz bunlara elementar adi medalı vermirsiniz. Bu medal verirsiniz, bunun üstündə bir maddi tərəfini də fikirləşin. Bunlar bu vətəni, bu milləti azad edirlər. Siz milyardlar yıldız. 100 milyonlarınız var, milyardlarınız var. Və bununla bu adamların da bir dənə vətəni var. Ayrı heç şey yox. Bir canı var, canlı yiyə vətən yolunda deməli, şəhid edib, yaralanıb, qurban verib və s. Ona görə bu məsələ sizdir, bizdir təbii ki, bir ictimai qınaq təşkil etməliyik. Ayrı-ayrı strukturda da mənim deyim, misal biz öz xəttimizlə bir narazılıq varsa, bir şey varsa, onu da deyək ki, yuxarı orqanlara çatdırırıq. Bilirik ki, yəni cəmiyyətdə bu narazılıq var. Bununla bağlı məsələ həll olunur.
Yaşat Bey, başka bir mesele de gündemdedir. Yəqin ki, məlumatınız var. Tərtər işi artık Avropa Şurası Parlament Asambleyasının gündəliyinə çıxarılıb. Bu tərtər işinin Aşbada gündəmə gətirilməsi, ordumuzun nüfuzuna zərbə vurmayacaq mı? Niyə bu məsələnin o qədər gedib çıxmasına imkan verirlər? Azərbaycan hakimiyyəti tərtər işi ilə bağlı qəti addım atmalıdır. Azərbaycanın baş prokuroru məsuliyyətdən qaçmamalıdır. Yeni cinayət, yeni çoxlu xüsusatlar çıxıb ortaya. Adamlar ayaq üstədir, adamlar etiraz edir, narazılıq edir, çoxlu, çoxlu sayda şikayətlər var. Bunu görməzlikdən gəlmək olmaz. Və hesab edirəm ki, yeni cinayətçi qaldırılmalıdır. Bu işdə adı çəkilən kimin hərbi prokurordur, bu kənar araşdırılmalıdır. Əgər hərbi prokurorda bu aşkar olacaqsa. Deyək ki, müəyyən generallar var filan. Əgər bunlarla bağlı ciddi, deyək ki, faktlar varsa, sorular varsa, bu adamlar kənarlaşdırılmalıdır. Bir müstəqil istintak qrupu yaradılmalıdır. Kimin nə günahı var, hamı cəzalanmalıdır. Kim bu prosesdə günahı varsa da adamlar sərt cəzalanmalıdır. Yəni biz üstümüzdən bu ləkəni götürməliyik. Təbii ki, bu məsələlər uzanır, fırlanır, sağa sola, orada da bunun təsir olur, cəmiyyətdə təsir olur. Hamı deyir ki, əgər bu hadisə baş versə niyə deməli bununla bağlı bir tədbir görülmür. Yəni hökumətin borcu, vəzifəsi tədbir görmək, üstünü malalamaq deyil. Biz kim düz deyir, kim səhv deyir, bir məhkəmə olmalıdır. Ümumiyyətlə biz yəni bax nə qədər danışırıq, yox İsmail deyək ki, rəydə bu məsələ gündəmdədir, danışaq. Amma biz bunu hüquqi müstəviyə gətirməsək, bu günahkar adamlar cəzalanmasa, bu yerə danışa-danışa qalacaq. Günahsızda hətta ləkələnəcəkdir. Hansı ki, o adamın günahı yoxdur. Deyir ki, cəmiyyətdə ədalətsiz o olur ki, bir var günahkar adamlar cəzalanmır, günahsız adamlar cəzalanır. Ona görə bunun yolu ölkənin baş prokuroruna tələb eləmək lazımdır. Bütün hamının bütün istiqamət olaraq olmalıdır ki, bu yeni cinayət işi qaldırsın, bu məsələ araşdırılsın. Nə yenə deyirəm, tutduğu vəzifədən, mövqedən asılı olmayaraq kimin günahı var, cinayəti var adamlar səs cəzalanmalı. Yəni bu götürülməlidir. Elə yeyə gəlmişkən deyim, Eşad bəy, bir neçə generalın, polkovnikin bu məsələdə adı hallandığı kimi bu yaxınlarda mən sosial şəbəkədə izlədim. General Mayıs Bərxudarovun adı çox geniş müzakirə olunurdu. Hansı ki, General Mayıs Bərxudarov müharibədə çox böyük xidmətləri olubdur. Bak, bu ola bilərmi ki, bu insanların heç bir günahı yoxdur, ancaq müzakirə olur cəmiyyətdə. Elə bu istintaqın açılması ona xidmət etməzmi ki, bu günah olmayan adamların günahsızlığını sübut eləsin? Biz onu deyirik ki, adamlar ciddi ittihamlar səsləndirir. Bəli. Bunu araşdırmaq üçün cinayətçi qaldırılmalıdır. Tutduğu vəzifədən asılı olmayaraq bu adamlara qarşı ədalətli ismini qaparılmalıdır. Nəticədə istəyirsən zabit olsun, istəyirsən sıravi olsun, istəyirsən general olsun, günah olan adam cəzalanmalıdır. Biz bunun ayrı yolu yoxdur. Doğru. Bunun ayrı yolu yoxdur. Yəni üstünü bastırmaqla bir şey olur. Mən həmişə deyirəm, deyirəm bax, bu qədər danışırıq, düzdür. Əgər bu istintaqa gedir, adamlar cəzasını almasa, bu məsələ su üzünə çıxmasa, nəticəsi olmaz. Bir də danışa-danışa qalırıq da biz. Düzdür, danışaq, yenə danışaq. Kim istəyir danışsın. Amma həm də bir təzir təsir olmalı ki, cinayət işi qaldırsın, yoxsa bir olmaz. Yox, Azərbaycan, yoxsa dünyada bir Avropa olsun. Yox, niyə gedib bu Avropa Şurasında müzakirə olmalıdır? Elə bunu burada da başlatma olardı. Təzədən istintaqı ki, günahkarlar üzrə çıxsın. Bu bizə bir utanç gətirmir mi yaxşı Avropa Şurasına gedib çıxır? Bizim əvvəldən də bir qüsurumuz oldu ki, deyək ki, hakimiyyətlə müxalifət arasında uzun illəri danışıqları xaricilər apardı. Tərcüməçi vasitəsilə olub da. Deyək ki, əvvəllər yenə xeyir dərəcə daha yumşaqdır. Seçimə zəlləsi qəbul olanda, seçimlərlə bağlı proses olanda. Amma onda da vasitəçilər aparır. Niyə biz bir ölkədə özümüz üzrəsiz məsələmizi həll edə bilmirik? Yenə deyirəm, adam əgər bu hadisə baş veribsə, bu qədər şikayətçi varsa, bunları dinləmək zorundasan. Hökumət ondan ötəri. Bu qədər şikayətçi varsa, bunları dinləmək zorundasan. Və ədalətli də bu işlər işi üzrə çıxmalıdır. Ki, tutduğu vəzifədən də asılı olmayaraq dediyim kimi, kimin günahı varsa, cinayəti varsa, sərt cəzalanmalıdır. Xidməti var, sağ olsun. Deyək ki, kimin hansısa məqamda müsbət işi varsa da sağ olsun. Yox, mənfi işi varsa da mənfi işi də qiymətləndirməlidir, müsbət işi də qiymətləndirməlidir. Elədir, bəli. Yəni, hər şey qurulmalıdır. Tək bu iş yox. Eləcə də başqa işlər olsun. Misal üçün, Azərbaycan türmələrində çoxlu sayda adamlar heç nədən yatır. Necə olur? Bu ölkənin milyardların dağıdan adamlar var. Bunlar gedir, deyək ki, iki gündən sonra onu görsən, bunları yüngürləşdirdilər, çıxdı. Bax, o
tuttular, en nazir muavinler tuttular, polisler tuttular. Bu adamlar... Az bir zamanda hapisten azad oldular. Şu şubesiler, bunlar misal için bırakıldı, çıktı geldi, düzdü. Evet. Xeyri bizimden haktan adamlar yatır, düzdü. Bəs sizin bir hadisə olur, istənilən bir hadisə olsun. Bundan bağlı bu qədər insanlar ayağa qalxır. Misal üçün, Batoğuzda bir hadisə olur. Hədə o, həbs edirlər olan. Düzdür, İlkin Süleymanov, bəli. Ondan bağlı da çoxlu şikayətlər var. Donbar Rusu kəndindən o İlkin Süleymanovun haqsız həbsdə yatmasından bağlı. Bütün insanlar, o kənddə olan adamlar deyir, jurnalistlər deyir, məhkəmədə iştirak edən adamlar deyir ki, bu iş qurama işdir. Dünyanın heç yerində görülmür ki, kimsə yekə bir uşağı deyək ki, götürsün ki, övlatda götürürəm, zorla bir balaca hücrədə saxlasın, əvvəl-əvvəl başqa şey deyirdilər. Əvvəl bu cinsi istismar filan deyirdilər. Sonra baxdılar, gördülər ki, yox, elə şey yoxdur, indi belə. Yəni, bunlar bir açılmalıdır. Belə bu, biz hüquq mühafizə orqanlarını belə bir sat maşında çevirə bilmərik. Yəni, hakimiyyətin yanında istənilən vaxtı, deyək ki, bu aparat işə düşsün, istənilən vaxtı mal alasın. Elə olmalı. Yəni Azərbaycanda ciddi işlərdən biri, biz həmişə deyirik ki, hüquq mühafizə sistemində islahat olmalıdır. Ən əsası məhkəmə sahəsində, deməli, məhkəmə, hakimiyyətin məhkəmə qolunda islahat olmalıdır. Əgər islahat olmasa, məhkəmə asılı vəziyyətdə olsa, məhkəmə müstəqil olmasa, kimisə göstərişi ilə işləsə, bu cür narazılıqlar davam edəcək. Yəni, əgər biz istəyirik ölkəni də inkişaf edətdirək, mütləq azad məhkəmə olmalıdır. Dünyada qəbul olmuş qayda belədir. Azad məhkəmə olmalıdır. Çünki belə deyək, bax biz Qarabağ fikirik. Xarici investorlar gəlib ora deyir vəsait qoysun. Əgər xarici investor gələ görə burada Azərbaycanda azad məhkəmə yoxdur, azad media yoxdur, o investisiya qoymaz. Çünki gözün qabağında görür ki, bir adam xüsusi mülkiyyətində olan evlər var, obyektlər var, mülklər var, darmadağın olur, istənilən var, istənilən adam dağılır. O gəlib bura vəsi investisiya qoymaz. Ona görə biz bu azad məhkəməni yaratmalıyıq, hüquq mühafizə sistemində islahat həyata keçirməliyik. Məhkəməni üzr istəyən Beşad Bəddar nəinki azad etmək, hətta vəkillərin hüquqlarını məhdudlaşdırırlar. Yəqin ki, bu yaxınlarda mülki prosesal məcəlliyə edilən dəyişiklikdən xəbəriniz var. Vəkillər vəsatət verməyə, güya hansısa məhkəmə prosesini uzatmağa doğru yönəlib bir addım atdıqda onların 500 manata dək cərimələnməsi məsələsi var. Bu halda məhkəmə islahatından söhbət edə bilərmi? Bu yanlış, bu məsələlər bu yanlışdır, yanlış şərtin yanaşmadır. Yalnız inzibati yolla, qorxutmaq yolu ilə biz nəyisə də düzəldə bilmək. Əksinə, sərbəstlik vermək lazımdır, başqa bir orijinal üsul fikirləşmək lazımdır. İnsanlar güvənməlidir, məhkəməyə güvənməlidir. İndi insanlar məhkəməyə güvənmir. Kiməsə deyir ki, hamı fikirləşir, deyir ki, hansı yolla, deyək ki, ədalət mühakiməsinin yanından keçim, ya deyək rüşvət verim, ya tapşırdım, ya göstəriş versinlər, məsələn həll olsun. Yaxşı deyək, insanlar məhkəməyə inanmır. Biz məhkəməyə inamı qaytarmalıyıq. Deyirilməli ki, insanlar heç olmasa məhkəməyə inansın. Sovet dövrü insanlar deyək ki, heç olmasa Azərbaycanda bir hadisə baş verəndə, deyək ki, yəni Respublikada bir hadisə baş verəndə, deyirlər ki, biz Moskvaya yazarıq, oradan bir ədalətli cavab gələr. İndi insanların ən əsası odur ki, inamı qoyulur. Bu inamı yaratmaq lazımdır. Onun üçün də Azərbaycanda biz deyirik ki, fundamental islahatlar olmalıdır, köklü islahatlar olmalıdır. İslahatın olması üçün də təbii ki, iki növbədə hakimiyyət bölgüsü dəyişməlidir. Bizdə icra hakimiyyətlərində də bütün səlahiyyətlər var, qanunverici hakimiyyətində səlahiyyəti yoxdur, məhkəmə hakimiyyəti də göstəriş yerinə yetirir. Ona görə də ciddi problemlər var. İnkişaf da onunla bağlı. Hakimiyyət bölgüsü olan ölkələrdə inkişaf olur. Hətta bu sərt ölkələr var ki, onda da, misal üçün, deyək ki, Çində, özür istəyirəm, Çində Pinochet hakimiyyətə gəlmişdi, sərt bir rejim idi, amma onda da qanunlar işləyir. İnsanlar qorxurlar. Deyək bir qanunu pozaram, deyək ki, hüquq mühafizə orqanları məhkəmə məni cəzalandırır. İndi elədir ki, Azərbaycanda elə bilinə qanunlar hörümçət olur. Zəiflər ilişib qalır, çabalıyır orada. Güclər onu dağılıb gedir. Ona görə də bizim çoxlu problemimiz yaranır, problem də onunla bağlı. Bizim istədiyimiz sürətdə iqtisadi inkişaf yoxdur. Azərbaycanın büdcəsi 15 milyard dollar, bu bir balaca bir büdcədir. Bəli, balaca bir büdcədir. Çünki bax, bütün hamısı bunlar, hamısı hadisələrə təsir edir. Kim fikirləşir ki, yox, elə köhnə qaydada olsun, elə şey olur. Azərbaycanda inkişaf, İqtisadiyyatı inkişaf elətdirmək üçün deyək ki, Azərbaycan bir balaca ölkədə ilk növbə bir orta təbəqə yaratmaq lazımdır. Orta təbəqəni yaratmaq üçün xırda orta biznesə şərait yaratmaq lazımdır. Bunun üçün qanunlar işləməlidir. Çalışmaq lazım vergilərin sayını yox, vergi ödəyicilərinin sayını artıraq. Yanaşma belə olmalıdır. Bir də var bir qismində deyir, vergi ödəyicilərinin sayını eləyir, biz elə vergilərin sayını artıraq. Artıraq təbii ki, gömrük rüsumunu artıraq, nəlim o rüsum dövlət rüsumlarını artıraq, cərimələri artıraq. Bu inkişaf modeli
Özün doğru tutulur. Mən müddət insanların sən dəkəlində olan alarsın. Neyse, cərimə yolunu alarsın. Düzdür. İndi pandemiya oldu. Onu cərimələ, bunu cərimələ. Ama onun pulu yoxdur. Necə versin? Bak, bir təklif də mən veririm. Hökumət deyir təklif. Təklif verir bu pandemiya ilə bağlı deyək, cərimələr olur. Pandemiya dövründə cərimələr olur. Bunları yığışdırın, silin, sıfırlansın. Yeri gəlmişkən deyim, Gürcistan o cərimələrin hamısını sildi. Görürsün, 76 milyonları Gürcistan o cərimələri sildi, bəli. Gürcistan balaca ölkədir, Azərbaycanın da deməli, iqtisadi baxımdan zəif ölkədir. Çox zəif ölkədir. Azərbaycanın da asıl ölkədir. Necə olur, Gürcistan silə bilir, biz silə bilmirik. Biris, bak, bir qəribə bir şey. Misal üçün, Gürcistan dediniz bir misal çəkin. Deyək ki, Almaniyadan bir avtomobil gətirdilər, bir maşın gətirdilər, gəlib Gürcistana. Orada gəlib adam 5000 alır. İndi oradan Azərbaycana keçir 7500 gömür üsumu alır. Bir az çıxır ki bir maşın alır oradan, sonra da gəlib bir maşınla bir gömrükdə işləyənlər bu səfər Mehdiyev gəlir. Bunu bunlara verir. Hələ bir 2500 də artıq verir. Bu dünyanın heç yerində yoxdur. Normal ölkələrdə bu yoxdur. Yəni bir şey ham bilməli. Bizdə deyirlər ki, misal üçün biz 105% rüsumu yerinə yetirdik. Hatta 117% deyən də var. Olsun, bu gülünç bir şeydir. Bu yaxınlarına hansısa nazir edilmiş. Deməli, sənin büdcən həmin rüsumla dolursa da, deməli, sənin ölkənə ithal çoxdur. Bir də sən rüsumu qaldırırsan. Onunla fərq eləmək olmaz. Amma çalışmaq lazımdır ölkədə bu hüquq mühafizə sistemini deyilir. Bu məhkəmə azad məhkəmə işləsin ki, insanlar deyək ki, əksin, becərsin, istehsalatla məşğul olsun və ölkə büdcəsini vəsait etsin. Qanunlar işləməlidir. Misal üçün, mən fermerəm, misal üçün. Siz də deyək su idarəsi. Mən sizinlə müqavilə bağlayayım ki, qardaş, sən mənə misal üçün bu il ərzində bu qədər su verəcəksin. Düzdür? Əgər su vermirsən, sənə məhkəməyə verməli, məhkəmə də qərar çıxarıb cəmiyyətlə. Yoxsa bunu heç kəsəcəyən cavab verir. Bax, Bakı şəhərində yaşayır. Deyək ki, buranın bir meri var. Eldar Əzim. Bəli. Binaların üstündə olan şəhərlərin hamısını yaşdırır. Aparıb, satdırır, itirir, batırır, bilmir. Şəhərdə də su yoxdur. Çox hazırlaşaqlı vəziyyət yarandı. Bax, o necə olacaq? Bu adamı niyə saxlayırsınız? Bu işin öhdəsindən gələ bilmir. Və yaxud da nəqliyyat agentliyi yaradıblar. Harada maşını saxlayır, yer içərməliyir. Yaxşı, sən bir yes müəyyən elə ki, bu cəmat maşını saxlasın. Düzdür. Buyurun. Sonra bax, bu iş adamları var, pullu adamlar var. O hökumətin özü olsun. Bir təklif də verir. Bu pul qazanmaq üçün bunlar əlində imkan var. Bizdə imkan yox, bunlarda imkan var. Deyirlər. Biz azıcık çoxlu sayda hündür mərtəbəli bina tikiblər. Çoxlu sayıdır. Şəhərlər arasında yesin hündür mərtəbə. Sizin bu yasamalı gir, sizin nərmalı gir, qətəyə. Hara gir, hündür mərtəbəli bir nolat için. Və oradan maşınların saxlamağa yer yoxdur. Düzdür. İndi bir təklif verir. İki mərtəbəni, nə deyir, park müşünü ayrı. Ən yaxşı biznesdən biri olur. Görün, nə qədər pul qazanarsız olur. O evlə, o deyək ki, birinci mərtəbə, ikinci mərtəbə, bunlar boşdur. Boşdur orada, ha, heç kəsin. Çünki maşın saxlama yeri olmadığı üçün insanlar gəlir, oradan kirayə yer götürməli, götürmür. Düzdür, bax, bu təklif edirəm. Bu qazanmaq üçün deyirəm, ama ən yaxşı biznesin biri park. Çox sağ olun, Rəşad bəy, təşəkkür edirəm. Sağ olun, mən də sizə təşəkkür edirəm. Dəyərli izləyicilər, videonu bəyənin, paylaşın, kanala abunə olun ki, izləyicilərimizin sayı gün-gündən artsın.